Deməli, Xankəndi Laçın yolunda artıq 65 gündür ki, etiraz aksiyaları davam edir. Bu etiraz aksiyaları Azərbaycanın təbii sərvətlərinin qanunsuz istismarı ilə bağlıdır. Əsas tələbimiz odur ki, ərazilərdə Azərbaycanlımın mütəxəssislərin fəaliyyət göstərməsi üçün, araşdırma aparması üçün şərait yaradılsın. Amma hələ ki bir səs var. Yoxdur. Düz, düz 65 gündür etirazçılar ordadır. Həmkarlarımız ordadır. İndi biz Rahim Əkrəmoğlu ilə birbaşa bağlantıda aksiyaların gedişini tanışacağıq. Rahım Ərvaxtın xeyir. Aksiyaların 65-ci günü də artıq Rəhman qeyd etdi. Son sutkada nələr qeydə alınıb? Bir hərəkətliyi yaşanıb? Mo buyur səni eşidirik. Salam hər vaxtımız xeyir olsun. Rəhman və Vəfa. Bəli, artıq Xankəndi Laçın yolunda aksiyaların 65-ci günündə geridə qoymaq üzrədir və ə, elə bu dəqiqələrdə də aksiya iştirakçıları öz yerlərindədirlər. Biz hal-hazırda aksiyaların Laçın istiqamətində davam edən nöqtəsindən xəbər veririk və qeyd etmək istəyirik ki, əvvəlki günlərdə olduğu kimi bu gün də humanitar nəqliyyat vasitələrinin sərbəst və təhlükəsiz keçidi aksiya iştirakçıları tərəfindən təmin olundu bu yoldan və ə, öncə Xankəndi istiqamətindən gələn ə, səhər saatları Beynəlxalq Qızıl Xaç Komitəsindən məxsus olan altı nəfərlik fəsiləsi 13 erməni sakini arasında qadın, uşaqlar və digər şəxslər var idi ki, Ermənistan istiqamətinə hərəkət etdilər və hər gün olduğu kimi artıq onların günün ikinci yarısı geri qayıtdığını, bu dəfə isə başqa şəxsləri və həmin apardığı saydan az sayda şəxsləri geri qaytardığını Xankənddə hərəkət etdiyini biz gördük və təbii ki, daha öncəki buraxılışlarımızda da qeyd etmişdik ki, son günlər Beynəlxalq Qızıl Xaç Komitəsindən məxsus avtomobillərin bu komitənin bu yolda daha intensiv hərəkətini müşahidə edirik. Ki, artıq bu gündə həmin müşahidələrimiz açıq-açıq göründü. Bundan başqa təbii ki, Rusiyə sülməranları da elə əl əlap əvvəllərdən intensiv hərəkət ediblər. Bu yoldançı artıq bu da yeni bir informasiya deyil və sülməranlara məxsus səhər saatlarında 4000-lik maşını, ardından ən uzun 17 kolon var. Kolonda 17 nəqliyyat vasitəsi, həm mini kamyonacaq, həm, həm təminat təsad avtomobilləridir ki, Xankəndiy istiqamətindən gəlib, Axı ərazisindən rahatlıqla Ermənistan daha uzunlaş istiqamətində hərəkət et etdilər. Çox artıq onlar da bir e, neçə saatdan sonra geri qayıtdılar. Bu dəfə 16 nəqliyyat vasitəsi qayıtmışdı. Ancaq bu dəqiqa olandır. Rəqəmlər e, rəqəmlə nəzərinizə çatdırmaq istəyirəm ki, e, bu dəqiqa bu gün üçün e, humanitar keçidlərinin sayı 54-də çatıb. Yəqin ki, qarşıdakı saatlarda da yeniliklər olacaq. Təbii ki, biz bunların hər birini e, çatdıracağıq. Bu dəqiqa olan məlumatlar bunlardır. Çox sağ ol. Ə, rahim, minnətdarım sənə. Təşəkkür edirəm. Qeyd eləyək ki, Xankəndi Laçın yolunda ekofeyalların aksiyasından son xəbərləri bizə Rahim Əkrəm oğlu çatdırdı. Ə, mən isə indi istərdim bir az daha canlıq danışmozdan danışaq çünki o məsələ bizi də maraqlandırır. Hansı məsələ? Daxili vəziyyət